Karşınızda Sevilen aktör ve aparıcı, Respublika'nın emektar artisti Ekber Elizade. Teşekkürler İlham Heydarov'un rəhbərliyiyle Bakının Ulduzları instrumental ansambluna çok teşekkürler. Səhər yuxusundan oyadır məni, qəlbimə sığmayan büyük duygular. Könül dinç durmayır, oyanır yenə əzəldən aşiqəm həyat şehrinə. Hoş gördük sizi əziz tamaşaçılar. ATV telekanalında günden günə proqramı başladı. Nə başladı? Bugünkü proqramımızda bir hərarət, bir istilik, bir coşku olacak ki, gəl görəsiz. Su 100 dərəcə selsidə necə pıqqa-pıqla qaynayırsa, bizim proqramımızda o istilik, o hərarət elə ekran vasitəsilə evlərinizə də yansımış olacaq. Əgər proqramımızda elə ilk notlardan Bakının ulduzlarının ifasının sayəsində belə bir abu hava, belə bir xoş ovqat varsa, demək ki, elə sözümün də ardınca təqdim edəcəyimiz qonaqlarımız da öz gəlişləriylə, öz gözəl abu havalarıyla bugünkü proqramı daha yadda qalan etmiş olacaqlar. İlk qonağımız artıq neçə gündür ki Bakıdadır, əziz tamaşaçılar və hər dəfə də o xanım proqramlara təşrif buyuranda və ələxsus da Rasim Ocağovun çəkdiyi təhminə filmi ekranlarda nümayiş olunanda heç bir kəs o filmdən yan keçmir. O filmə neçə dəfələrlə baxmağımızdan asılı olmayaraq böyük sevgi ilə, böyük məhəbbətlə yenə də o aktrisanın istedadına, məharətinə heyran qalırıq. O ki qala onun insanlıq xüsusiyyətləri, onun insanı keyfiyyətləri və hər bir insana yanaşma tərzi, onun jestləri vaz keçilməzdi. Bugün gündən günə proqramına təşrif buyurub, sevimlimiz və ələxsus da mənim çox sevdiyim, Türkiyənin sevilən simalarından biri, Türkiyənin ulduzu Meral Konrad proqramımızın qonağıdır. Meral Hanım, hoş gəlib, səfa gətirdiniz. Mən sizi bütün Azərbaycan izləyiciləri, tamaşaçıları adından böyük məhəbbətlə, rəğbətlə, ehtiramla salamlayıram və qarşıladım. Gerçekten muhteşem bir karşılamaydı. Muhteşem. Layıktır. Çiçekler ve tabii ki tüm Azərbaycana sevgilerimi iletiyorum ki hepinizin bayramı mübarek olsun. Bayramınız mübarek. Zaten sabah sabah dedim ki Ekber'e geldim ben. Can. Ekber'deyim. Ekber'de konuşacağım. Bir açılış yaptık yani. Ve duydum. Onun için ki ne mutlu sizin programında şimdi. Muhteşem açıklamalar. İnşallah, muhteşem, inşallah. Olacak. Ben çiçeklerin ömrü kadar demeyeceğim ama çiçeklerin güzelliği, feraveti, etri kadar size hayat arzuluyorum Meral Hanım. Çok sağ olun. Seviriz sizi. Çok teşekkür ederim. Hoş geldiniz. Ben de hepinizi gerçekten 93 yılında tanıştım sizlerle. Evet. Ve 93 yılından bugüne kadar aynı sevgiyle. Yani inanılmaz seviyorum. Benim için burası vatanım. Yani Türkiye nasıl, Azerbaycan öyle. Yani bizim için de öyle. İkisi de benim evim, ikisi de benim vatanım. Karşılıklıdır, bizim için de öyledir Meral Hanım. Hoş geldiniz, buyurun. Hoş bulduk. Eyleşin, zahmet olmasa birazdan Meral Hanım'ın çok maraqlı söhbətleri dikkat mərkəzində olacak. Həmişəki kimi maraq dairəsində. Sevilən sənətkarımızı dəvət edirəm. Öz gəlişiyle, öz abu havasıyla her zaman tamaşaçılara zövq aşılayan, hamımızın sevimlisi, elə ekranlara geldiği günden seni axtara axtara
Alim Qasımovla sevilen sənətkarımızla dueti dillərdə əzbər oldu və günü bugün də öz popülarlığını, öz məşhurluğunu qoruyub saxlamağa müvəffəq olan və kiçikdən böyüyə hər kəsin sevimlisi, sevilən sənətkarımız, Akademik Musiqili Teatrının aparıcı aktrisası, Azərbaycanın əməkdar artisti Almaz Ələskərova təşrif buyurur. Almaz xanım, xoş gəlib, səfa gətirdi. Sizi görməyimizə çox-çox şadıq. Bayramınız mübarək olsun. Çox sağ olun. Mən bütün xalqın bayramını təbrik edirəm. Neçə belə bayramlara çıxsınlar. Ruzu bərəkət əksik olmasın süfrələrdən. Salamlayıram siz də Məral xanım. Əkbər, sənin verilişin başqa bir havalıdır. Çox sağ olun. Ona görə də mən bura gələndə uça-uça gəlirəm. Can, çox sağ olun. Bizim də ürəyimiz uçursuz proqramımıza təşrif buyuranda. Mən bir məqamı söyləyim də, əziz tamaşaçılar. Biz indi hal-hazırdan görkəmli yazıçımız Anar müəllimin Adamın Adamı əsərini hazırlayırıq. Elə oxunuşda da, elə stol arxasında, inanın, Almaz xanım, o zala daxil olar olmaz, elə bilin ki, gün doğur. Onun istiliyi, onun hərarəti tamam bambaşqadır. İnandırın ki, Əkbər, sən də tamam başqa bir aləmsən. Əkbərin rolları, Əkbərin oynadığı səhnədə rollar tam başqadır və məhz Əkbərə görə gələn tamaşaçılarımız feyziyab olur. Can, çox sağ olun. Mən o sözləri sizə də şamil edirəm, Almaz xanım. Xoş gəldiniz. Səfa gətirdiniz. Buyurun, əyləşin, zəhmət olmasa. Əziz dostumu dəvət etmək istəyirəm. Neçə illərdir ki, biz ünsiyyətdəyik, amma mən 5 ildir ki, ATV-dəyəm, ilk dəfə olaraq mənim proqramıma təşrif buyurur. Şeytanın qıçını sındırıb, davamlı olsun, axarlı olsun, öz gəlişi ilə, öz maraqlı söhbətləri ilə, gözəl ifaları ilə bugün də sizi heyrətləndirib, təəccübləndirəcək adaşım Əkbər Əliyev təşrif buyurur. Xoş gəldin, Əkbər. Xoş günümüzə gələk. Əvvəla mən hər kəsi salamlayıram. Mən Almaz xanımı salamlayıram. Gözəl dövlət sanatçını salamlayıram. Məral xanımı salamlayıram sizi. Ümumiyyətlə, bizi izləyən insanları salamlayıram. Əkbər, çox sağ ol ki, dəvət eləmişsən. Bütün musiqiçiləri də salamlayıram. Sən sağ ol ki, dəvətimizi qəbul etdin. Çox sağ ol, dəvət eləmişsən. Həqiqətən sənin verilişin çox baxımlıdır. Çox fərqlidir, çünki özün də fərqlisən, çox reytingli bir verilişdir. Mən sənə böyük uğurlar arzu edirəm. Çox sağ ol, əzizim, minnətdaram. Səsin soruğun həmişə yüksəkliyidən gəlsin. Elə səndən eyni. Var ol, buyur, əyləş. Səfa gətirdin. Gənc olmağına baxmayaraq, əziz tamaşaçılar, amma ifaları çox izlənilir. Yəni, tamaşaçı auditoriyası genişdir, o da fərqlənir, o da seçilir. Niyə? Çünki öz dəsti xətti, öz üslubu var. Bugünkü proqramımızda elə ifalarını eşidəndən sonra mənim sözlərim öz təsdiqini tapmış olacaq. Ali Can təşrif buyurur. Alican, xoş gəldin. Hər vaxtınız xeyir olsun. Qonaqlarımı salamlayıram, izləyicilərimi salamlayıram, sizlərə gözəl musiqi həyətini salamlayıram. Necəsiz? Yaxşıyıq. Siz necəsiz? Uzun zaman oldu, gəlməyəli sizin belə. Amma sən uzun zaman getməyinə baxmayaraq, o təsiratı hələ də bizdə yaşadırsan. Nə xoş oldu. İzin qalıb buralarda, səsin hopub studiyamızın divarlarına. Elədirsə, mənim üçün çox gözəl bir... Bəli, elədir. Bugün də fərqli ifalarını işitmək istəyəcəyik. İnşallah. Və yaradıcı söhbətlərdən də danışacaq, bu barədə mövzumuzu davam etdirəcəyik. Amma mövzumuzu da açıqlamaq istəyirəm sizə, əziz tamaşaçılarımız. Mövzumuz adlarla bağlıdır, isimlərlə bağlı. Çünki insan hansı adı daşıyırsa, belə deyirlər ki, o adın da bir mənası varsa da onun həyatına yansıyır. İnsan mı öz adına həyatda doğruldur, yoxsa adın mənası onun həyatına bir işıq saçır? Çox maraqlıdır fikirləriniz bizim üçün. Məral xanım, mən bilirəm ki, sizin ifalarınız da var. Həm televiziya sunucusu, həm teatro oyuncusu, həm bir aktrisa, həm də ki, şarkıcı olaraq ifalarınız var. Biz istəyirik proqramımızın əvvəlində o hərarət daha da yüksəlsin deyə sizin ifanızı eşidək, sonra söhbətlərimizə başlayacaq. Tamam. Olur? Olur, tabii ki. Buyurun, dinləyirik sizi. İfa...
olmazsa hiç bakılmaz ve dinlenilmez. Hislerle o mahnı daha güzel şekilde çatdırılanda her şey birbirini çok güzel tamamlıyor. Orada erkek söylüyor. Bestecisi Ahmet Şeker aynı zamanda. O yüzden senin arkana geçtim. Sen söyle. Ben de sonra duydum. Sonra fark ettim. Evet, evet, evet. Teşekkürler. Süperdi. Teşekkürler Miral Hanım. Var olun, minnettarım. Her aktör ve her aktrisi hem okumalıdır, hem de yani tamaşalarda oynamalıdır. Yani bu mütləkdi. Ama Miral Hanım'ın həqiqətən mən çox şadam ki, bugün eyni verilişdəyim. Çünkü təxminə filmi mənim için çok əziz bir hamımız üçün. Bəli, çox sevirəm o kinonu. Bəli. Ben çok mutlu oluyorum. Yani çok dəfələrlə mən o filmə baxanda həqiqətən doymuram. Yani her defa onun baxanda, yani Fəxrəddin Manafov buradan salamlayıram. Fəxrəddin müəllim. Gözəl sənətkarım. Gözəl sandım. Bəli. Yani kino mükemmeldi. Şedevr. Şedevr bir bəli, kino. Bəli, bəli, bəli. Teşekkür edirəm. Ben teşekkür ederim. Rasim Hocakof'a çok teşekkür ederim. Evet. Allah rahmet eylesin. Ben bunu her zaman söylüyorum Ekber. Diyorum ki iyi ki ben Rasim Hocakof'u tanımışım ve iyi ki bu filmde olmuşum. Çünkü Rasim Hocakof o kadar büyük bir yönetmen ki bunu her defasında söylüyorum. Ben Türkiye'de de çok önemli yönetmenlerle çalıştım. Gerçekten çok önemli. Burada keza öyle. Ama Rasim Hocakof çok farklıydı yani, çok farklı. Yani o düşünceleri, o bakış açısı muhteşemdi. Allah rahmet eylesin bir kez daha. Allah rahmet İyi eylesin. İyi ki çalışmışım. Bəli, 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 bəli. Ne gözəl ki de siz çekilmişsiniz bu filmdə. Evet, evet. Əslində fikirləşəndə ki, görəsən Meral Hanım'ın əvəzinə hansı aktrisa o rolu belə oynaya bilərdi və yaxud belə görünə bilərdi? Filmdə ya, çünki teatr tamaşalarında Amalia xanım oynayıb gözəl də oynamışdı. Çox gözəl. Əvəz olunmaz. Sənubər xanım da oynamışdı. Təmin Əzavur. Sənubər İskəndərli. Mən xatırlamıram. Nə, oynamışdı. Xatırlamıram. Oynamışdı. Televiziya yani, tamaşası olaraq. Hə, hə. Oynamışdı. Oynayıb. Oynayıb, oynayıb. Aha, dəqiq deyirsiniz. Aha. Bir tek tahminə var. Və adlardan danışacağıq, əziz tamaşaçılar. Sənubər xanımı da salamlayırıq, sevilən aktrisamız. Bəli. Gözəlliyi çox istəyirəm, sevirəm. İnşallah günlərin birində də proqramımızda qonaq olar. Çox sevimli aktrisamızdır. Belə əziz tamaşaçılar, baxsaz məsləhətdir, baxmasaz olmaz. ATV-nin onsuz bir gün.
Teşekkür. Çok sağ olun. Bu yeni mahnımdı Ekber. Uğurlu olsun. Çok sağ olun. Ben Hakan Erol'a ve Leyli Erol'a özlerinin teşekkürlerimi bildirem. Hakan Erol yani eşitimiz. Yani. İndi hal hazırda onlar Türkiye'de yaşıyorlar. ATV kanalı mütlek onlar bakarlar, izleyirler. Salamlarımı gönderirəm. Çox sağ olun ki siz varsınız. Çox uğurlu olsun. En çox dinlənilən mahnıların sırasına daxil olsun. Ben bunu arzulayıram sənə. Amin. Mən həmişə demişəm ki, Əkbər, mən uşaqlığından Əkbəri tanıyıram. Valla, elə uşaqlığından restoranda ifa edirdi. Mən gəlirdim o restorana. Mən onun sesinə, o türkülər demişkən bayılırdım. Teşekkür ederim Almaz xanım. O qədər, mən həmişə demişəm, Əkbər bal səsdi. Yeni titul. O qədər. Bizdə əcdağlar da var, gül səsləri var. Bilirsən, müğənni hər janrda oxuyur. Yani, çox sağ olun. Rusça elə oxuyur ki, heç deməzsən ki, bu Azərbaycanlıdır. Teşekkür ederim. Türkçe indi gördünüz necə? Bu Türk mağınısı əslində bilirəm, değil. Bu Azərbaycan mağınısıdır. Sadəcə Türk sayağı bir mağınıdır. Yani orada. Onu biliriz Türkiye, Azerbaycan'da. Bəli. Qanımız damarlarımızda coşdu, çağırıldı bir sözlə. Bravo, Əkbər Adaş. Mən sponsorumuz haqqında məlumat verim icazənizlə. Programımızın sponsoru Berqa çaylarıdır, əziz tamaşaçılar. Meyvə dilimli çaylardan danışacağım. Berqa Feel, narın tərkibli yaşıl çayın rahatladıcı təsiri alma və limonu ilə birləşir. Əhvalınızı dəyişdirəcək bu ləzzət ilə həyatın sürətli axışına kiçik bir fasilə verin. Berqa Dream, alma, limonotu, itburnu, peyğəmbər çiçəyi və qara çayın harmoniyası ilk qurtumdan etibarən əhvalınızı dəyişdirəcək və ən gözəl xəyallarınızı müşahidə etmək üçün bu bənzərsiz ləzzət sizi gözləyir. Berqa Enjoy, hər qurtumda içinizə yayılan heyva, limonotu, portağal qabığının harmoniyası əhvalınızı yenə də yaxşılığa doğru dəyişəcək, həyatın dadını çıxarmaq artıq daha da ləzzətli olacaq. Təşəkkürlər MTV-da. Ailə qurmağa hazırlaşan gənc qızlarımız, mebellərinizi böyük məmnuniyyətlə MTBUT mebel salonundan əldə edə bilərsiniz. Mətbəx, yataq, qonaq dəstlərini istədiyiniz modeldə, istədiyiniz üslubda, istədiyiniz dizaynda hazırlayıb sizə təqdim etməyə hazırdılar. Bir kart da keçərlidir və ələlxüsus da MTBUT mebel salonunda aval və kitab qapılar hazırlanır ki, bu hər adamın işi deyil. Zəng vurub Telman müəllimdən əlaqə saxlaya bilərsiniz. 070-838-30-60. Və bugün də bizim əziz xanımlarımıza təqdim olunan o gül çiçək dəstələrinə görə Ax Çiçəyim Gül Salonuna dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. 050 mobil operatorlarından 440-46-16 nömrələrindən əlaqə saxlayın. Ümumiyyətlə, həyatınızda yaşanan o xoş günləri Ax Çiçəyimlə birlikdə vurğulayın, qeyd edin. Mən biraz əvvəl vurğuladım ki, adlardan danışacağıq. Söhbətimizə başlamazdan əvvəl mən istəyirəm adlarla bağlı bizim bir sujetimiz var. Baxaq. Sonra bir çıxarış eləyib fikirlərimizi tamaşaçılara da bildirmiş olacağıq. Buyurun. Valideynlərimiz bizə ağlımıza belə gətirmədiyimiz, lakin həyatımıza böyük təsir edən bir hədiyə qoyur. Bu hədiyə bizə verilən addır. Ümumiyyətlə, adların insan taleyinə böyük təsiri olduğu deyilir. Belə ki, ad daşıdığı məna ilə insan həyatına təsir edir. Çünki adların yarandığı hərflər hərəsi ayrılıqda bir məna daşıyır. Mütəxəssislərin sözlərinə görə, uşaqlara ad seçərkən adın gözəlliyindən çox uşağın taleyinə necə təsir edəcəyini öyrənmək lazımdır. Bunun üçün uşağın adındakı hərflərin ədədi düzülməsi, hərf sayı, adın içindəki nöqtəli və işarəli hərflərin olmasına diqqət yetirmək və ata-ananın adı ilə uyğun olmasına önəm vermək lazımdır. Adlarda olan hərflər təkcə insan taleyinə deyil, sağlamlığına da təsir edə bilər. Dünyasını dəyişmiş insanın adının yenidən körpəyə verilməsi məsləhət deyil. Çünki qədim Misirdə deyirdilər ki, ölən adamın adını çəkmək onu yenidən diriltməkdir. Bir vaxtlar yeni doğulan körpələrə Həmişə xanım, Komsomol, Gilas, Kombayn, Traktor, Afina, Cinayət, Dayandur, Təşkilat, Qutu kimi adların qoyulması normal hal hesab olunurdusa, indi bu adlar yasaqlanıb. Anormal seçilmiş ad insana uşaqlığından psixoloji təsir etməyə başlayır. Hər kəs onunla adına görə aşağılayıcı zarafatlar edir və bu da insanın psixoloji travma alması ilə nəticələnir. Gülməli adı olan uşaqlar böyüyəndə özlərini cəmiyyətdə təsdiq edə bilmir və qeyri-ciddi təəssürat yaradırlar. Hər adın öz mənası var və o adla bizi çağıranda istər-istəməz adın mənasını özümüzə aid edirik. Məsələn, yaxşı, dürüst, qeyrətli, ədalətli mənası olan adlar bir insanın xarakterinin formalaşmasına müsbət təsir edir. Azərbaycanda doğulan oğlan uşaqlarına
qızlarına verilən adlardan ən populyarı Yusifdir. İkinci yerdə Hüseyin, üçüncü yerdə isə Əli adıdır. Məlumata görə qız uşaqlarına ən çox verilən ad isə Zəhradır. Digər ən çox verilən adlar isə Nuray və Fatimədir. Bəs ad seçərkən nələrə diqqət etmək lazımdır? Ekspertlər bildirir ki, tərkibində ay hecası olan adlar qızlara qoyulmalıdır. Çünki ay qadınlara, günəş isə kişilərə məxsusdur. Günəş bir cür görünür, ay isə bir ay ərzində 28 şəklə düşür. Qadınlar da sabit deyillər. Adlarla bağlı bu qədər. Adınızı doğruldun. Sujetin hazırlanmasında əməkdaşımız Rəşadəyə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Adlarla bağlı indi fikirlərinizi bilmək istəyəcəm. Almaz xanım, deyirlər ki, brilliantın parıltılığı almazdan doğur. Yəni, almaz cil alanmasa, brilliant olmaz. Mən razıyam öz adımdan. Çünki həmin bir müğənni kimi... Mikrofona danışın, aha, zəhmət olmasa. Razıyam öz adımdan. Çünki həmin bir müğənni kimi almaz. Mənə bir dəfə Zaur müğənni var. Mənə deyir ki, sən elə Branson da, yəni sənə adı dəyişmək lazım deyil. Bəli. Yəni, bəzi müğənnilər adlarını dəyişirlər. Bəli, adı götürürlər, tam doğru. Amma razıyam öz adımdan. Yəni... Elə də olmalıdır. Biz sizdən razı. Biz de sizdən razı. O işartı, o parıltılıq var sizdə. Yəni, o hiss olunur. Auranızda da hiss olunur. Əgər sən deyirsənsə, deməli hiss olunur. Bəli, elədir ki, var. Mən bir məqamı açıqlamaq istəyirəm, əzizlərim. Bilmirəm, indi Almaz xanım nə qədər razı olacaq. Mən indi bu fikri deyirəm, yoxsa yox. Bu yaxınlarda Almaz xanımın üçüncü nəvəsi dünyaya gəlib. Təbrik edirik. Xoşbaxt olsun. Çox sağ olun. Dəxti gözəl olsun. Allah hamıya qismət eləsin, nəvə qismət eləsin, bala qismət eləsin. Onun ləzzətini, dadını hiss edəsin. Bütün valideynlər, bəli. Baxın, üçüncü nəvəm oldu. Onun adını qoyduq, qızımın adını. Danışın, özünüz danışın, çox maraqlıdır. Əminə qoyduq adını. Yəni, onun həyat yoldaşı istədi də bunu. Mədinə xanımın həyat yoldaşı istədi, o biri qızımızın. Bəli, o biri qızımın həyat yoldaşı, yox, böyük qızımın həyat yoldaşı. Elə öz qızına mənim kiçik qızımın adını qoydu. Əminənin adını. Əminənin adını qoydu. Necə qarşılandı Almaz xanım? Bu ailədə necə qarşılandı? Adətən qaynana və yaxud qaynata, elə siz özünüz də öz adınızı verə bilərdiniz. Fikir ayrılığı oldu. Bilirsən necə, mən heç qarışmıram ailəyə. Əhsən. Heç qarışmıram. Bərək Allah. Deyirəm, evladınızdır, özünüz nə istəyirsiniz qoyun. Mən, dedilər, mənim adımı, şey, dedim, istəyərsiniz, qoyarsınız. İstəməzsiniz, qoymazsınız adımı. Amma belə qərara gəldilər, kiçik qızımın adını qoydular. Bəs Əminə necə qarşıladı? Əminə əla, necə qarşılayacaq, əla sevindi. Bir əz söhbətlər oldu, amma neynirək, ata istədi, əsas ata da da. Almaz xanım, bu nədən irəli gəldi? Yəni, kürəkən baldızlı olan ehtiramdan rəhbətdən... Biraz mömin adı istədi qoysun balasına. Həmi mömin adıdır, həmi də həmişə deyir, arzumda olub bu ad. Xoşma gəlib, hə. Adı ilə büyüdün. Qızımdır, qızıma qoyuram Əminə. Amma heç Əminə demirik, elə emoş deyirik ona. Amma şəxsiyyət vəsiqəsində və şəhadət naməsində yarılacaq. Artıq bugün səhər zəng elədi mənə qızım ki, nəvən gəzir. Ay Allah, Allah saxlar, atımları mətin olsun. Çox, çox sevindim və görürsünüz ki, bugün də onun söhbəti getdi. Bəli, bəli, bəli. Xoşbaxt balalardan olsunlar, amin inşallah. Amma deyirlər ki, mümin adları, məsəl üçün, Məhəmməd, Mamed demək olmaz. Fatimədə isə Fatoş, Əminəni, Əmoş. Qısaldıb belə çağırmaq olmaz. Yəni, yasaqdır, olmaz. Meral xanım, adınızın mənası nədir? Benim adımın manası çok güzel. Ceylan demek. Ceylan. Yani Meral, Maral, Ceylan. Yani şimdi ben o Ceylan gibi miyim bilmiyorum ki. Hani herkes adıyla yaşar diyorsunuz. Gelişinizde his olmaz. Bilmiyorum yani Ceylan. Ben ilk filmimi yaptım da. Üçüncü Göz filmini yaptım. Tarık Akan'la yaptığım bir film. Orhan Oğuz'du yönetmeni. İşte film çektik, bitti, afiş yapılacak. Tarık Akan'la Orhan Oğuz geldi, dedi ki, Meral'cim dedi, adını değiştirelim dedi, hani farklı bir isim koyalım dedi. Dedim niye? Aha. Yani dedim, ya yok ben adımı değiştirmek istemiyorum. Soyadım çok zor söyleniyor dediler, Konrad. Hani Meral, Konrad. Hiç demezdim. Onun için daha böyle hani akılda kalan, daha böyle... Şey isim koyalım. Aa yok dedim ben
kendi adımla. Hani benim kendi adımı koyun, sonra kendi adımı koydular. Ama tabii yani Meral'in anlamı Ceylan. Ceylan ama ne? Yani onu yaşıyor muyum, yaşamıyor muyum? Ceylan çok güzel bir hayvan. Ve nadir. Çok nadir. Yani ne bileyim, bilmiyorum ki. Bilemiyorum. O hayvanda bir merhamet var, fikir verirsiniz. Güzellik. Güzellik var. Evet. Ne barede? Yani insanla bağlı bir vehdeti var. Evet. Bende de o merhamet çok. Mesela sokakta ağlayan birini göreyim, onunla birlikte ağlarım. Yani veya işte ne bileyim, biri üzülüyorsa tanımasam bile çok üzülürüm. Yani mesela deprem oldu. Depremde insanların yanında değildim ama her gün onlarla birlikte ağladım. Yani bugün acaba depreme ağlamamam mümkün değil. Yani bütün Azerbaycan halkı çok üzüldü. Hatta bizde Meral Hanım programlar mecrasını değişti. Elbette. Derdimiz, sevincimiz bir olduğuna biliyorum. Göre biz başka cür yani yanaşabilmezdik. Bütün programlarda gidişat, format değişildi. Yani gülmek, okumak, oynamak asla. Biliyorum. Zaten bizim burada ben 93 yılında Tahmina'yı çektim. 2023 yılında burada ikinci filmi yaptım, Elçilik filmini. Böyle. Bir o deprem günü benim buraya gelmem lazımdı. Deprem olduğu için durduruldu yani. O yüzden gerçekten çok böyle şeysiniz, hassassınız Azerbaycan olarak. Ve ne zaman işte birazcık duruldu, edildi, sonra ben çekimlere geldim. O şekilde çekim oldu. Ve depremde de ilk koşan Azerbaycan'dı. Böyle. Yani orada İlk herkesin yardım yardımına koşan geldi. Azerbaycan'dı. O yüzden ki yani biz aileyiz. Yani Azerbaycan, Türkiye hiç fark etmiyor. Böyle. Aileyiz yani. Gerçekten aileyiz. Böyle. Bu çok önemli. Yani bu çok güzel bir haldı. Özümüzden sonra gelen nesiller de bunu bilmelidiler, görmelidiler. Biz her zaman bunu telgin etmeliyiz ki her zaman birbirimizin yanında olmuşuq, oluruq ve belə də davam etməlidir. Əkbər, adımızın mənası. Çok sağ olun fikirlərinizə görə. Meral Hanım, minnətdaram. Əslində anonsda gördüm bizimlə bağlayanları. Bəli, sağ ol. Əhsən sənin yaddaşına. Ona görə yəni demək istəyirəm ki, Əkbər adı həqiqətən mən çox xoşbaxt bir insanım ki, mənim adım Əkbərdir. Həqiqətən bu ad mənim üçün çox uğurlu bir addır. Yəni özün də mənasını bilirsən. Bəli, ucalıq, böyük, bəli mənasını yəni, verir. Allah bizə həmişə uca eləsin və Allah bizim ürəyimizə görə versin ki, çünki biz başqayıq da. Yəni bəli. Biz özümüzü tərifləyirik. Hamı tərifləyir özünü. Yox. Elə demə. Dünən hamı bizi tanıyır da. Yox, hamı yox. Yo, çox insanlar tanımır bizi. O da var. Belə şəxs olur, olur belə də olur. Amma yenə də mən sənə təşəkkürlərimi bildirəm, Əkbər. Həqiqətən, mən digər verilişlərdə də çıxış eləyirəm. Amma sənin verilişin tam başqadır. Həqiqətən, mən sənə deyim ki, mən gözləyirdim o dəvəti. Hə, mən gözləyirdim. Amma çünki özü heç bir zaman həqiqətən, demədi. Mən səni çox istəyirəm. Sən sənətivi, sənin verilişivi. Mən indi hal-hazırda evdəkilər də izləyirlər. Yəni, Allah bütün analarımıza can sağlıq versin, olmayan da Allah rəhmət eləsin. Amin. Yəni, simpatiyası. Can, salamlayıram yani anamı, əllərindən öpürəm. Simpatiyası. Çox sağ olsun, var olsun. Təşəkkür edirəm, Əkbər. Sənə böyük uğurlar arzu edirəm. Çünki sən həqiqətən çox peşəkar bir insansın. Çox sağ ol. Və sən yaxşı, layiqli bir insansın. Mən o sözləri sənə də şamil edirəm. Və birazdan Alican bizim üçün nələr oxuyacaq, nələr deyəcək. Alicanın səsi çıxmır. O elə enerji yığır. Fiyatdan amin deyirəm. Enerji yığır. Meral Hanım, adın daşıyıcısı arasında olan da. Ha bire ben dilek diliyorum, biliyorum. Tutun. Tutun. Siz yani o dileği o tutun. Fırsat var. Bəli. Tutun. O dileği tutun. Bizde reklamlara ayrılalım. Reklamlar. Sana könül vermiştim, kıymetini bilmedin. Yolunu gece gündüz beklesen de gelmedin. Artık bana yalvarma, fikrimde kararlıyım. Sensiz mutsuz kalsam da senden ayrılmalıyım. Aşkın kanunları var, aldatmanı affetmez. İhanet öyle suç ki aşk yasasına girmez.
Şimdi aldın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Şimdi aldın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Belki sen de benim tek hasrette kalacaksın. Kucağlayıp kalbimi bir gün anlayacaksın. Belki sen de benim tek hasrette kalacaksın. Kucağlayıp kalbimi bir gün anlayacaksın. Karşıma ne çık ne ara beni. Kırılan kalbim için dara çekme, ezler seni. Sana gönül vermiştim, kıymetini bilmedin. Yolunu gece gündüz beklesen de gelmedin. Aşkın kanunları var, aldatmanı affetmez. İhanet öyle suç ki aşk yasasına girmez. Şimdi aldığın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Şimdi aldığın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Belki sen de benim tek hasrette kalacaksın. Kucaklayıp kalbimi bir gün anlayacaksın. Belki sen de benim tek hasrette kalacaksın. Kucaklayıp kalbimi bir gün anlayacaksın. Şimdi aldın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Şimdi aldın cezanı sen de git. Yalnız yaşa, cesaret bul, kendinde kal. Kalbinle baş başa. Aşk kanunları var, İhaneti etmez. Teşekkür. Teşekkür. Çok sağ olun Almaz Hanım. Minnettarız. Sizden seçilen birisiniz. Bəli, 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 bəli. Zaten elə ona görə vurğuladı biraz da. Bəlkə mən almazam, bəli. Allah kəndi rəhmət eləsin Nailə Mir Məmmədliyə. Onun yazdığı bir mahnıdır. Sözləri də gözəl şairəmiz. Mənim çox sevdiyim ve hürmet ettiğim Huram'ın vefaya. Güzel, güzel. Sonunda diyor ya, aşkın kanunu var, beli. İhaneti affetmez. Beli. Bu çok doğru bir söz ya. Beli. İhaneti evet. Asla affetmiyor. Qaydacaq bu söhbete, bak bu məqama qaydacaq. Meral Hanım, benim için çok maraqlıdır. Bugün eğer Meral Hanım bizim programımızda qonaqdırsa, ola bilməz ki, təhminə filmdən biz bir fragment təqdim etməyik. Sadece olarak... Adlarla bağlı danışdıq. Mən istəyirəm Alican da öz fikrini bildirsin. Kim verib sənə bu adı Alican? Əslində... İki adı məşğul edirəm sənə, xəbərim olsun. Əslində mənim əsl adım Əlidir. Əli. Əlidir, canı amma da... canı da qoymuşam ki, yana səhnə adı olaraq da. İndi Əli çoxdur da, indi ola bilər. Amma... Əliyə can verib. Ay, Əli adına bir can, Əli adına bir can vermişəm ki, yəni bu da... Gözəl. Məncə özüm qoymuşam da adım, belə deyək. Aha. Düzdür, əsl adımı atam qoyub, amma can, yəni davamını özüm qoymuşam ki, səhnə adı olaraq istifadə edin. Bizim aktorumuz var idi, Əli Can. Əli Can. Can Əli. Əli Canın atası da müğənnidir, Elşən müəllim. Biz keçən proqramlarımızda bəli təqdim elədik. Salamlayıram Elşən müəllimi, can sağlığa arzulayıram. Mən istəyirəm təhminə filmindən bir fragmenti təqdim edək. Sonra elə söhbət açdığımız ki, o aşkın öz qanunları var. İhanət bağışlanmaz. Fikirlərimizi bildirərik. Evet. Buyurun. Aha. Hazırlanır. Harika bir
yaz aşkı yaşadım. Tamam Berna, tamam. Anlatacağım dedim ya. Tamam dedim. Ay. Tehmine filminden. Bu sizin üçüncü göz filmindendi. Bu yok, Yaz Aşkım. Yaz Aşkım. Yaz Aşkım. Yaz Aşkım. Kerim Tekin'le olan filmim. Aha. O barede de danışarız. Ama Kerim Tehmine Tekin'le öne düşür. Bakar. Ne oldu? 10 sentyabr. Stasyonel Lisiçkin. 25 manat 00 kapek. Yazık zavur. Gör mühabbet ona ne kadar baha başa gelir. Cırma. Koy yadigar kalsın. Bu bizim en hoşbakt günlerimizin gabzidir zavur. Tehmine filminden bir fragment təqdim etdiyi. Aslında ben tamaşaçılarımıza demek istedim ki, 2007-2008 iller idi ve ben Azərçılar mahnı müsabiqəsində aparıcı olarak çıxış edirdim. Yani o misiya mənə həvalə olunmuşdu ve günlerin birinde dediler ki, Meral Konrad programa təşrif buyurur. Dedim, ne danışırsınız? Ne güzel. O günden bir xatirə şəkli də biz çektirdik. Mən istəyirəm indi bizim operatorımız Kenan zəhmət olmasa o şəkilləri təqdim elə. Daha yaxından təqdim elə. Aa, koç almışam indi. Vay vay. Arıqsam burada. Hə, orada arıqam. Meral Hanımdan ilk görüşümüz məhz o zaman baş tuttu, ilk ünsiyyətiniz. Evet, mənə çox gözəl, xoş təəssürat bağışladınız. Yəni, səmimiliyinizi, sadə olmanızı məhz o proqramda mən hiss elədim. Və bildim ki, bugün də proqrama gələndə o abu hava mütləq şəkildə yaşanacaq. Baxın, necə gözəl. Necə o proqramda da Meral Hanım öz ifalarını təqdim elədi. Yəni, hələ o illərdə Meral Hanımdan biz üz-üzə gəlmişdik. O ki, qaldı aşk və ihanət məsələlərinə. Meral Hanım, siz necə fikirləşirsiniz? Mən istəyirəm birazdan Almaz Hanım da bu məsələlərə aydınlıq gətirsin. Çox qəribədir ki, ümumiyyətlə, kişi ilə qadın arasında baş verən o anlaşılmazlıq, o qarşılıqlı olaraq anlaşılma pozulanda daha çox qadın qınıyırlar. Qadın səbəbkar olur. Çox hallarda belə deyirlər. Yox, hayır. Yox. Yəni 50-50-dir deyəsən. Yəni həm qadını, həm kişiləri qınayırlar. Mən yemin edirəm, erkekler var ya, dünyanın en güzel kadınıyla da birlikte olsa şey var erkeklerin içinde. Diyeceksiniz bütün erkekleri karıştırmayın ama değil. Var vallahi. Erkeklerin içinde bir aldatma duygusu var. Yani işte ben dünyanın en güzel kadınını almışım, tamam tapusu bende diyor. Hı-hı. Kimseye bakmaz, benden de vazgeçmez. Ama yine de hamaya şamil değil. Yani hama aynı değil. Dedi sözünün evveli. Yok, yine de gözleri aktarır. Evet. Evet. Yani benim, yani mesela ben aldatılmaya karşıyım. Ben bunu hissettiğim an veya işte böyle bir şey ve bende bitiyor. Yani ben o aşık da olsam, ölsem aşkımdan bitiyor ben. Yani bitiriyorum. Ha çok acı çekiyorum ayrı. Ha yalvar yakar oluyor ama aldatmayacaksın. Ya da diyeceksin bir şey mi yapmak istiyorsun? De ki ben başkasında gözüm var, ayrılalım, git ne yaparsan yap yani. Ne yaparsan yap, öyle değil mi? Aynısını onu da yapacak ama. Ne? Aynısını onu da yapacak. Yani o beni ilgilendirmiyor ama dürüst olsun. Aldatan her zaman aldatır. Benim için çok maraqlıdır. Yani hemşe bu sual hemşe benim beynimdədir. O təxminə filmini siz çəkəndə Fəxrəddin Manafov hansısa bir hissiyat var idi sizdə? Var. Mən öncə çox maraqlıdır. Çünki cütlük çox gözəl cütlüydü. Fəxrəddin Manafov ümumiyyət üçün çox yaraşıqlı bir aktyordu. Siz də gözəl aktrisasınız. Sadəcə belə bir rolda, yəni orada mütləq orada hansısa bir hissiyat, hansı bir... Yani, çok dərinə. Hə, mən dərinə gedirəm. Mən çünkü istəmədim o barədə danışmaq. Yox, o barədə bilirsiniz necədir? Təxminə... Ya bunu hep soruyorlar. Yox, baxın. Bu film çok sevdiğim bir filmdir ve insanlar çok sevir bu kinonu. Ve yani size bakanda,
insanın hissiyatı alınır ki, yani sizin de münasibətdə hansısa bir sevgi məcara ola bilərdi. Yani bu mənim üçün çox maraqlıdır. Yani mən də bir tamaşaçı kimi mənim üçün maraqlıdır. Çünki orada siz belə bir rollar oynayırdınız ki, həqiqətən insan yani sizə inanır. Yani sizin sevginizə inanır. Ona ne deyir Meral Hanım bu sənin bu sözünə görə? Var idi o Fəxrəddin Manafova o sevgi. Ay bu ailə dostu. Mənim üçün maraqlıdır. Tətəkarsan. Yox, tətəkar deyirəm. Yani bir tamaşaçı kimi mənim üçün maraqlıdır. Belə deyəndir. Əslində burada bir qəbahət şey yoxdur. Yani bu normal bir şeydir. Ya Fəxrəddin çok güzel bir oyuncu. Yani gerçek anlamda Azerbaycan'ın en iyi oyuncularından. Bəli, ünlü bir sanat. Biridir bence, öyle düşünüyorum. Birincisidir, çünkü, bir oyuncu karşısında oyuncu ister gerçek anlamda. Çünkü o rolü oynarken karşıdan da o rolü almak ister ki daha güzel oynasın. Şimdi Fahrettin zaten, ben bunu hep söylüyorum. Filmin biz başka biriyle başladık. Adel Alhadet diye bir başka oyuncu vardı. Rus oyuncuydu. Biz filmin yarısına kadar çektik filmi. Ama ben Fahrettin'le tanışmıştım daha önceden. Bu film başlamadan önce tanışmıştım. Film işte çekiliyor. Ben Türkiye'ye gidiyorum. Biraz çekiliyor. Türkiye'ye gidiyorum. Sonra Rasim Bey beni aradı. Dedi ki işte Maral Hanım, ben dedi film yıkandı, biraz seyrettim, çok pis, beğenmedim dedi. Ben de korktum, yani ne acaba kötü olur. Dedi erkek oyuncuyu beğenmedim dedi, Adel'i beğenmedim dedi. Ne yapacağız dedi, yakacağım filmi dedi, onu yakacağım. Tabii tabii. Ki o zamanlar o filmi çekmek, onları yapmak çok zor yani, inanılmaz zor ve çok büyük paralar harcanıyor. Dedim ne yapacağız peki dedim. Rasim Bey, yeni baştan çekeceğim dedi. Siz dedi, önemli olan siz razı olun. Hani yeni baştan çekmeye. Ben dedim tamam ama kim oynayacak? Fahrettin. Aa tamam dedim ben. Aha, Fahrettin oynayacaksa tamam dedim. O zaman dedim bu filmi baştan çekelim. Ben varım dedim. Yani sonra biz filmi baştan çektik. Fahrettin oynadı. Ve Fahrettin oynadığı an zaten hani alıyorsun ya, yani oyuncu çünkü hani karşılıklı ve Rasim Bey de o kadar güzel çekiyor ki. Yani ben Fahrettin'i çok seviyorum. Gerçek anlamda çok seviyorum. O benim hep kalbimde, hep yüreğimde. Okey. Sonra. O da bende gizli kalsın. Çünkü orada böyle bir sahneler var. Yani siz özünüz de bilirsiniz de. Yani çok, yani o dövrde yani böyle bir sahneler var idi. Yani benim için bir genç insan kimi benim için maraqlıydı ki yani bu cür oynamaq olar mı? Yani böyle bir hissiyat, böyle bir münasibet. Veya çok sevdiğim bir insanı gözüne önüne alırsan. İşte oyuncu var bak. Çok sevdiğin bir insanı gözünün önüne alırsan ve onu sen o aktörün elə bilir ki daxili aləminə köçürürsün. Ama herden başka cür de olabilir. Her cür olur. Ona göre. Her cür olur. Yani bu, sadece bu benim için aktrisanın məharətidir ki onu gizli saxladı ve o etalon fikri aşıladı tamaşaçılara ki necə istəyirsiniz elə də düşünün. Alican oxu. Nə buyur Alican, Alican buyur. Gözəl buyur dinləyirik səni.
Teşekkür Ali Can. Yine de sevgiden danıştı. Genç müğannidim. Bəli, həqiqətən. Yəni insan bir-birindən mütləq hansı bir motivasiya verməlidir ki, yəni ruh verməlidir, həvəs verməlidir. Ali Can yeni bir sənətçidir. Ona görə sənə böyük uğurlar arzu edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Ali Can, mən Ramala bənzətdim, mənim qardaşım var. Çok benziyorsun herkese ya Ramal'a. Saçlar falan aynı. Bizim şarkıcı. Ramal bakın orada. Bizim Ramal. Çok sağ olsun. Benzemiyor ama. Ramal'a. Benziyor. Haradasa benziyor. Böyle. Okşadanlar var biraz. Ramal da sağ olsun. Ramal da Türkiye'den gelip. Yok, Ramal Azeri. Ha, burada. Benim kardeşim ya. Yani. Sağ olsun ki vasıtaçılığı yarattık. Hem bloger hem de benim. Bizim programımızda konak olsun. Çok sağ olsun Ramal'da. Almaz Hanım, biraz evvel Miral Hanım öz fikirlerini bildirdi bu sevgi münasibətlərində, kişi-qadın münasibətlərində. Mənim maraqlıdır, ümumiyyətlə bu hallarda kim daha çox günahkar olur və filmdə belə bir ifadə var ki, əsil kişi odur ki, qadını pis yoldan çəkindirib onu məlaikəyə çevirsin. Bunu da başarmaq lazımdır. Yəni, hər tərəfli fikirləşsə, yəni, bütün məqamlarda bu kişinin əlindədir. Yoxsa qadın da özü özünə səs çəkməyi bacarmalıdır. Ay, çox çətin bir sualdır. Bu dünya görmüş bir qadın kimi. Bəli. Fahişəyi mələkəyə çevirəndir diyor kişidir. Bildim. O kinoda da var deyəsən. Bəli, bəli, bəli. Söz var, o söz də var, başqa bir söz də var. Deyir ki, onu dört divar arasında saxlasan da bir dənə akoşka bəsdir ona. Çıxıcı ilə kişi bacara bilməz eləncəyi ilə. O söz də var, bu söz də var. Yəni, o qaldı kişinin özünə. Yenə də münasibətdən asılıdır. O da münasibətə, sevgiyə. Əgər sevgi yüksəkdirsə, qadın hər şeyə gedib onun dediyinə oturub duracaq. Yəni, mən elə fikirləşirəm. Sevgi varsa. Sevgi, təmiz sevgi, saf. Əgər yoxdursa, yalanlandı bu hər şey. Yəni, qadın o qalıçka qoyur ki, mən ərə gedim, bu qara bir plönkanı götürüm üzümdən, adım olsun ki, ərdəyəm. Yəni, yenə də bu ayrı, yəni, çoxdur ya, orada variantlar çoxdur. Yəni, mən onu aç, yenə də sevgi. Sevgiyə bağlıyırsınız. Amma deyirlər, ilk növbədə sevgidən də əvvəl hörmət gəlir. Məncə, Əkbər. İlk növbədə hörmət. Yox. Sonra sevgi gəlir. Sevgi gəlir, sevgi. Mən fikirləşirəm ki, sevirsən, amma sevgi keçib gedəndir. Yox, sevgi gəlir, gedir. Yox, sevgi keçib gedəndir. Aşk keçib gidiyor. Sevgi kalıyor. Yəni, aşk, hani, şey var, bir görüşdə aşk var. Amma sonda hörmət kalır. Amma sevgi və saygı kalması gerekiyor. Sevginin və saygı. Mənə elə gəlir, sonda hörmət kalır. Fikirlər müxtəlif. Çünki nə qədər insan varsa deyil, o xarakter müxtəlif deyil. Mənim üçün çox önəmlidir ki, insan qarşıdakı insan mənə hörmət eləsin və mənə dəyər versin. Məni buraxmasın həyatdan. Başa düşür, sevgi nədir? Bugün bunu sevirsən, sabah bunu sevirsən, o gün o birisini sevirsən. Yəni, sevgi belədir, gəlir, gedir. Amma dəyər vermək, yəni çalışmalısın ki, o insan... O artıq məncə sevgi deyil. Yox, o sevgi yoxdur. O sevgi deyil. Məncə sevgidən öncə güvəndir. Həm də güvən, mütləq. İlk növbədə güvən olmazsa sevgi də olmaz. Bilsiniz nə var? Hamısı bir-birinə bağlıdır. Hamısı da olmalıdır. Amma deyilər, sevgi həm də alışmaqdır, öyrəşməkdir, bir bağlılıqdır. Əziz tamaşaçılar, indi biz reklamlara ayrılırıq. Reklamlardan sonra Meral xanımdan sizə bağlı bir sualım olacaq. Kim həmin suala düzgün, dürüst və ilk olaraq cavab verəcəksə, bir qaçaylarından və MTBUT Mebel Salonundan hədiyə qazanmış olacaq. Reklamlardan sonra sualımı mütləq gözləyin. Hələlik. Seni ilk kez kaybettim.
son, yeter son. Umudum yok, kabul ettim ayrılığı canım. Bu seferki neyin kanıtı? Seni çok seviyorum derken terk ettim. Hiç bulamıyorum ki aramıyorum. Aşkı kaybettim gözlerinde. Hiç doyamıyorum ki soramıyorum. Aşkı kaybettim sözlerinde. Hiç bulamıyorum ki aramıyorum. Aşkı kaybettim gözlerinde. Hiç unutamıyorum ki anlamıyorum. Sebepsiz kaçıp gittin ellerimden. Söyleyin. Ben şarkıcı değilim. Ama bu kadar güzel sesler varken onların yanında söylediğim zaman bir utanıyorum. Aa, estağfurullah, o ne demeydi? Ama sesinizin akı tembiri güzeldi. Güzel mi? Elbette bilmiyorum. Ki. Ama... Çok güzel. Yok, yüreğe yatımlı. Dinleme istiyorsan. Yok, çok öyle değil, öyle etkileşim tamam. Özümüz hakkında. Çok güzel, teşekkürler. Bazen Meral biz Hanım. Böyle sesler eşidirik Meral Hanım. Sizin sesiniz toya gidmelidir. Siz mükemmelsiniz. Böyle. Oy, teşekkür ediyorum. Siz neden danışıyorsunuz? Siz güzel ifade edersiniz. Size yani halal olsun. Bana. Alem diye, Ekber alem diye. Her söze kuvvet, maşallah. Yani doğru bir sözdür. Düzdür. Meral Hanım, bak sözlere dikkat getirdim. Unutamıyorum. Sensiz kalamıyorum. Yani bu sözler mesajlı mı? Çok mesajlıydı, evet. Mesajlı. Mesaj. Hissedim onu, ona göre diyorum. Mesajlıydı. O gidip ünvanına çatır. Ya bunu konuşunca ben çok duygulanıyorum. O yüzden evet, yani bu sevdiğim biri için yazılmıştı. Şarkı sözleri ve ben bunu okumak istedim. Şarkısını. Öyle yani, anlamlı, benim için çok anlamlı bir şarkı bu. Gerçek anlamda.
Yani evet. Bunu söylediğinizde biraz ele bilin, bir siz ne demek istedim? Yani karşı taraf eşidir ki siz bu sözleri deyirsiniz. Biraz kaba çıkmasın. Küçülmüş, acizleşmiş olmuşsunuz ki. İçtemediği için. Ya neyse bu böyle böyle. Tamam, yaxşı. Ama tamaşaçılarımız maraqlanırlar. Meral Hanım'ın evladı var mı? Benim aynen. Evladım var tabii, bir kızım var. Bir kızınız var. Evet, aa, canım benim. Allah bahtını güzel eylesin. Biz onunla birlikte büyüdük. Amin. Yani gerçekten. Yani kızım diye demiyorum ama Allah'ıma her zaman dua ediyorum. Yani böyle bir çocuk evladı verdiğin için, böyle bir evlat verdiğin için. Allah herkesin evladını hoşbet etsin. Amin, amin inşallah. Sağlıklı uzun ömürler versin hepsine. Amin. Herkesin çocuğu öyledir. Ama ben çocuğumdan o kadar razıyım ki. Allah'ıma binlerce kere şükrediyorum. Öyle. Yani. Kaç yaşında ve hangi senetteydi, hangi peşedeydi? Şimdi yaşları geçelim. Kim bak yaşları konuşunca Ekber'cim. Can. İşimiz ortaya çıkıyorlar. Can, ben bir söz diyeyim. Bir var, bak bir var ki insana verilen yaş. Ki ben seni bu yaşta görürüm. Bir var şəxsiyyət vəsiqəsində mən ümumiyyətcə olan yaş. Bir de var insan özünü hiss etdiyi yaş. Əsas odur ki, insan özünü hansı yaşda hiss edirsə o önəmlidir. Meral Hanım, her zaman belə gənc qalasınız. Almaz xanım. Bəzi vaxt müğənnilərimiz yaşlarını gizlədirlər. Amma mən heç də belə gizlətməyə çəkinmirəm. Çünki mənim 33 yaşında qızım var. 32 yaşında qızım var. Mən necə o yaşı gizlədə bilərəm. 3 dənə nəvəm var. Maşallah, Allah saxlasın. Yaşımla fəxr eləyirəm, qurur duyuram. Yəni, vallı deyirəm. Mən də, o cavan, cavanlığı qaytarmaq mümkün deyil. Biz nə qədər qoca olsaq da... Dəyərik min cavana. Evet, əla. Meral Hanım, bax, mən indi danışıram. İstər-istəməz... Türk dilində danışmaq istəyirəm. Qarşımda siz əyləşmirsiniz. Yəni, bu sevgidən, rəğbətdən, hörmətdən irəli gəlir. Amma mən sizin verdiyiniz müsahibələrdə belə bir məqamdan rastlaşdım ki, Təhminə filminə çəkiləndə siz Azərbaycan dilində danışmağı çətinlik çəkmişsiniz. Çünki orada sinxron olaraq Azərbaycan dilində danışmalısınız deyə biraz çətinliklərlə qarşılaşmışsınız. Yoxsa... Tabii, ben 93 yılında gəldiyimdə Azərbaycanla ilk defa tanıştım ve o zaman hiçbir şey anlamıyordum. Yani o kadar Rusça kelime vardı ki dilinizde. Aha. Yani çok fazlaydı. Şimdi Rasim Bey'le konuşuyorum. Hani Rasim Bey böyle, böyle. Ben konuşuyorum. Yani Rasim Bey konuşuyor. Ben de hani ayıp olmasın diye. Evet, evet, evet. Ama hiçbir şey anlamıyorum. Rasim Bey de diyor ki, Maral Hanım danışır hiçbir şey başa düşebilmir. Hep böyle diyorum ama hiçbir şey başa düşebilmir. Tercümanımız vardı Fatma. Çok sevdiğim. O anlatıyordu yani. Ama bana böyle Türkçe senaryo verdiler ve Azerice. Şimdi Türkçeyi okuyordum. Yani nedir? Anlamak hisler, için. Duygular böyle. Nedir? Ve buradan Azerice'yi ezberliyordum. Hani Azerice'yi evet o zaman... Yani hiçbir zaman danışamadım o zaman. Ama orada ezberliyorsun, burada oynuyorsun. Yani Azerice. Ama güzel yani Azerice oynamak, o duyguyu vermek. Yani biz sizi ele özümüzden bilmiştik. Yani sizi özümüzden bilmiştik. Çok güzel konuşurdunuz yani sinkron olarak. Dikkat, sualı təqdim edirəm. Təhminə filmində, əvvəlcə rəsmi Instagram səhifəmizi xatırladım. Gündən... Aşağıda xət günə, aşağıda xət ATV, direktə yazmayın xayiş edirəm. Çünki profilə yazmalısınız ki, hər kəs görsün ki, kim birinci və düzgün yazacaq, hədiyəni qazanan kimdir. Sonra deyəcəklər ki, tərəfkeşlik edirik. Sual belədir, əziz tamaşaçılar. Təhminə filmində Meral xanımın səsini hansı Azərbaycan aktrisası səsləndirib? O aktrisamız kimdir? Cavabı gözləyirik sizdən. Əkbər, oxu da bizim üçün. Buyurun. Hə? Tamaşaçılarımız fikirləşsin də bu əsnada. Sən də bizi feyziyab elə. Buyur, dinləyirik. Algı yaşasın Amin. Bizim dövlətimiz. Əkbər, çox sağ ol, mahnaya görə çox gözəl ifa. Cavanşır Quliyevə də mən dərin təşəkkürlərimi bildirəm. Bəli, buradan mən Akif müəllimi salamlamaq istəyərdim. İslamzadə. Cavanşır müəllimi salamlayıram. Çox sevdiyim bir insan, çox sevdiyim sənətkar.
Bu mahnının ben hayır duasını almışım. Bəli. Bu mütləkdi. Yani bu mahnını çok sevirəm. Bəli, Cavanşır müəllimdən mən xahiş elədim. Akif müəllim çox üzr istəyin əgər nəsə hansız bir nöqsan olmuşdur. İnanmıram. Yenə də təşəkkür edirəm. Çox sağ olun. Allah sizə can sağlığı versin. Amin. Yaxşı ki bu dövlətdə sizin kimi sənətkarlar var. Mühürünü qoymuş bir sənətkardır və bəli. Heç kim yani onun oxuduğu mahnılar fontda yani ne bileyim. Arxivde, bəli, qızıl fontda saxlanır. Bəli, bəli, mən öpürəm onu buradan, çox istəyirəm o qədrini. Hamımız onu çox istəyirik, Allah can sağlığı versin. Gözəl, sən çox gözəl göstərdin o jestdən ki, bura vətəndir. Əlbəttə, ürəkdən bağlı olmalısan vətənə. Çox vətənpərvər bir insanam, ürəkdən sevin, bütün varlığınla. Özüm Qarabağlıyam, Şuşalıyam. Özü də mən deyim, hansı mahnıdan tutdun? Gözəl, gözəl. Mən elə mahnı ilə bağlı istəyirəm, sizə sual verim. Bax, çox vaxt bəstəkar mahnını yazır. Bəli. Şair də sözlərini yazır. Amma çox vaxt deyirlər ki, Almaz xanımın mahnısı, Əkbərin mahnısı, ya Alicanın mahnısı, ya Meralın xanımın mahnısı. Yəni, mahnı müğənninin adı ilə əlaqələndirilib dillərə düşür. Amma bəstəkar şair qalır bir kənarda. Yəni, necə qarşılayırsınız bunu? Qarşılayırsınız ki, onu gerək müğənni özü təqdim eləsin. Onu bəstəkar da, şair də onu bıraxır müğənninin öhdəsinə. O da insafçasına. Mən hər mahnımı ifa eləyəndə həmişə onun bəstəkarını da deyirəm, ifaçısını da deyirəm. Yəni, əgər oxunmuş mahnı olubsa. Yəni, onların əziyyəti çox. Bizim borcumuzdur, həqiqətən. Borcumuzdur, bəli. Belə bir mahnılar var ki, yəni biz o mahnılardan pul da qazanırıq. Bəli. Yəni, var belə bir mahnılar ki, yəni var, mən Xakana buradan təşəkkürlərimi bildirəm. Məndən ayrılma, yanımdan ayrılma mahnılardan sonra, mən bu mahnılardan sonra mən pul qazanırdım, həqiqətən deyirəm. Yəni, burada səmimi olaraq bunu demək istəyirəm. Bəli. Ona görə, yəni, mən mütləq təşəkkürlərimi bildirirəm. İndi mən oxuduğum mahnı, mən mütləq deməliyəm, bu mənim borcumdur. Yəni bir sənətçi kimi bizim borcumuzdur bunu demək. Çox gözəl. Alican, bu qədər mahnılar oxuyursan və mən səni izləyirəm. Tamaşaçı auditoriyam var və sən ifa eləyəndə o tamaşaçılar cuşa gəlir. Səni dinləmək həvəsində, istəyində olurlar. O mahnıları seçərkən, repertuarı təşkil eləyərkən, tərtib eləyərkən kimdən məsləhətləşirsən? Yəni öz əqlin, öz seçimin öz yerində. Amma bir məsləhətçin də olmalıdır axı. Belə səhnədə oxuduğum mahnılar deyirsiniz, yoxsa işlər arası səhnədə? Səhnədə oxuduğum mahnıları əsasən gündəmdə olan mahnılardan seçirəm. İnsanların əzbər bildiyi mahnı ki, hansı ki mənlə bərabər oxumaları üçün o mahnını oxuyuram ki, yəni həm onların da könlü xoş olsun, həm özüm də zövq aldığım üçün elə edirəm ki, həm insanların xoşuna gəlin olsun, həm mənim xoşuma gəlin olsun. Amma öz seçdiyim mahnılar da olur ki, sırf mənim ifamda sevirlər insanlar o mahnını ki, hər dəfə də istəyirlər, yazırlar ki, bu mahnını oxu, bu mahnını oxu. Can Firminli oğlandı. Aa, bəli. Elə belə oğlandı. Firminli oğlandı bu. Aysu ilə də sənin duetin çox belə dillərə düşdü. Yəni, arzu olunan mahnıların sırasındadır. Yəni, gənclər mən deyərdim, ilin ən olumlu duetlərindən biri olub. Necə oldu bu duet yarandı? Belə deyək, Aysu ilə biz qiyabi tanışırdıq. Səhnələrdə görürdük bir-birimizi. Amma iş olaraq bir yerə gəldi. Roşka, DJ Roşka bizi bir araya gətirdi. Yəni, elə layihə başladı, əslində yoxladıq ki, yaxşı alınır. Məncə, tamaşaçılar da təsdiqləyər bunu ki, yəni, uğurlu bir duet oldu. Sən ürəyincən oldu. Mənim təbii ki, ürəyimcə oldu. Duetlərin arasında ən uğurlu duetim, məncə, Aysundan olan duetimdir. Bir də tamaşaçılarla səhnədə olan insanlar arasında belə bir bağlılıq var öz yerində. Amma çox vaxt da deyirlər ki, səhnədə olan insan əl çatmaz olmalıdır. Bəli, tamamilə doğrudur. Bax, deyirik ki, tamaşaçılarla ünsiyyət də gözəl olmalıdır. Münasibəti də gözəl qurmalısan. Hiç də razı deyiləm səndən, Əkbər. Bax, belə deyirlər. Enerji də olmalıdır, yəni, Əkbər bəy. Onda o münasibətin adı nədir? Yəni, tamaşaçını özündən uzaq salmalısan. Yox, o demək deyil ki, yəni mən bütün günü məsafə saxlamalısan. Dörd divarda oturmalıyam və heç kim məni görməsin. O, yəni, o barədə deyil. Yəni, sən insan, bilirsiniz necədir, biraz kütlə insanlar, yəni Azərbaycanda, Bakıda, yəni, müğənnini görəndə elə bilirlər ki, yəni problem yoxdur da, yəni hər yerdə onu görə bilərsən. Mən fikirləşirəm ki, insan, yəni müğənni, sənətçi biraz əl çatmaz olmalıdır. Bu mütləqdir. Biraz deməzdim mən, daha çox. Yox, daha çox yox, çünki sonra iradlar olur, komentlarda yəni pis-pis rəylər oxurlar. Ona görə, yəni biraz insanlardan uzaq olmalısan.
Həm də təhlükəlidir canım mənim. Sən o qədər də yaxın. Hamının öpüşüb görüşsən daha nə oldu? Bu sən daha eyni insansın. Yəni Meral xanım adiləşirmi səhnədə olan Əlbəttə insan? Əlbəttə insan adiləşir. Adiləşirmi sizcə? O el çatmaz olmalıdır deyə necə yanaşırsınız? Valla ben halkın içindeyim her zaman. Yani Türkiye'de de öyle. Ve beni o yüzden yani bilmiyorum Türkiye'de de yani halkla birlikte oluyorum. Halkın içinde Elbette, oluyorum. Elbette yani bu mütlektir. Yani, yine de diyorum ki bizim senetimiz yani siz bir inci senet insanlıyız. Yani biz vallahi, fergi müğenni, bir insanlıyız. Müğenni özünü hemşe efirden yakışı gösterirse terbiyesiyle, sözleriyle, insanlara sevgisiyle. Valla ona küçede de o adi bir markete geçse ona hiç kim işte demeyecek. Ancak güzel sözler diyecekler. Yani ben öz tarafımdan ancak yaxşı sözler işitmişim. Eli olup girmişim markete. Üstüme ağlıya ağlıya gelibler. Kızlar. Beni seven perestişkarlarım. Biz sizi o kadar istedik, canlı gördük, lap ağladı kız yanımda. Yani ne kadar bana bu... Hoş təsir var. Hoş təsir. Yok, biz de Almaz Hanım, ben de yani tabii ki, ben de markete gedirəm, ben de yani dəfələrlə, yani ben küçüğe çıkmalıyım da, yani bu normal bir şeydir. Ama yani sənətində biraz biz el çatmaz olmalıyız. Çünkü biz Bax, Almaz Hanım insanı. Bir söz dedi ki, səhnədə necə isə, səhnədə necə isə, kamera qarşısında necə isə, həyatda da elə olmalıyıq, göründüyün kim olmalısa. Ama mən görmüşəm, məsəl üçün, səhnədə danışıb deyil, gülür, kimsə müşahidə eləmişəm, kimsə yaxınlaşıb ki, onlar... Onlar mən sizlə şəkil çəkdim. Eşi Diyan da, indi şəklin geridir. Mən hayda, sən de hayda. Reklamlar. Elə bir ki.
Teşekkür. Çok güzel. İlham Heydərovun rəhbərliyi ilə Bakı Ulduzları ansambluna təşəkkürlər. Çox sağ ol. İlham, birdən indi tamaşaçılarımızdan kimsə bu havanı eşidib. İndi bir məclisə düşəndə bax bu havaya rəqs eləmək istəyir. Adını deyinəndə nədir? Atdan danışırıq. Sən deyə mən deyəcəm. Onu sanki qələm çəkib. Mahnıdır. Sən elə ifadədin ki, mən elə bildim rəqs havasıdır. Ansamblımız çox mükəmməldir, çox peşəkardılar. Uşaqlar, uğurlar sizə hər birinizə. Məhəbbət Kazımovun repertuarından. Çox gözəl, təşəkkürlər. Çox istedadlı uşaqlardır, çox, çox. Təşəkkürlər. Meral Hanım, gəlişinizin səbəbini istəyirəm deyəsiniz tamaşaçılarımıza. Bilirik ki, elçilik filminə çəkildiniz. Evet. Ben 93 yılında Tahmin Ayı çektim. Yıl 2023. 2023 tam 30 yıl geçmiş. 30 yıldan sonra ikinci defa Azerbaycan'da komedi filminde oynadım. Ben Türkiye'de de komedi filmi yapmadım. Yani komedi filmi çok geldi ama yapmadım. Ben çünkü dram ve aşk filmlerinde oynayan bir insanım. Bu film geldiğinde Elgiz aradı beni ve Elgiz'i ben çok seviyorum. Buradan sevgilerimi salamlıyoruz Elgiz'i de. Ve bana film şey geldi hani güzel maraflı, geldi, aha, farklı geldi. Dedim ki bir komedi filminde olmak istiyorum. Sonra İlham Bey aradı. İlham Yaşaroğlu ile konuştuk, yönetmenimiz. Buradan sevgilerimi iletiyorum. Güzel, güzel, çok güzel bir film çıktı. Komedi filmi. Böyle tadında güzel, esprili. Ya böyle aileyle insanın seyredebileceği bir film. Şu anda sinemalarda gidiyor. Onun heyecanını yaşadım. Buraya yani bu komedi filmi çekmeden önce de Türkiye'de korku filmi çektim. Aa. Onu da ilk defa oynadım. Yani bu kadar yıllık sanat hayatımda o kadar film yaptım, o kadar diziler yaptım. Ama Türkiye'de de ilk korku filmimi yaptım. Daha o vizyona girmedi. Korkuda bildiniz mi? Bak korkuttum mu bilemiyorum ama korkuttum sanıyorum. Yani çok çok değişik o da. Ama komedi filmi de çok eğlenceli. Aha. Eğlenceliydi. Onun için İlham Yaşaroğlu yönetmenimize ben çok teşekkür ederim. Çok başarılı bir iş çıkardım. Ve bütün tabii ki elçilik filminde oynayan kamera arkasında ve önündeki tüm oyunculara ve kamera arkasında çalışan tüm ekibe ben buradan çok çok teşekkür ediyorum güzel. Ki güzel bir iş çıktı. Sağ olun daveti kabul ettiğinize göre. Ama film çekildi, bitti. Kinoteatrlarda gösterilir. Ama bu gelişiniz benim için maraqlı oldu. Dedim yəqin daha yeni bir davet almış. Evet, evet. Çok özel, çok... Ramal benim kardeşim. Ramal'la birlikte çok böyle sürpriz projelerimiz var. Benim sürpriz, yani Azerbaycan için sürpriz olabilecek işler var. Onu daha açıklayamıyorum. Yani tabii açıklayamıyorum bir ki kesin böyle uğurlu olsun. Artık evet uğurlu olsun. Sizde ne diyorlar bilmiyorum ama inşallah açıklayacağım. İnşallah. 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 Ama çok güzel güzel işler. İnşallah meraklı, uğurlu olsun. Güzel. Uğurlu olsun. Gözleyirik. Evet. Almaz Hanım, hamı bilir ki siz Mədəniyyət ve İncəsənət Universitetini bitirdiğiniz illerde istedadınızın gücünə ve gözəliyiniz de üste gel bir sübut olarak keçmiş musiqili teatra, komediya teatrına dəvət aldınız. Sonra arada bir fasilə yarandı. Yenə də qayıtmışsınız, tamaşaçılarımız bilsin. 85-ci ildə qəbul oldum universitetə və birinci həftəsindən tezə gəlmişdim oxumağa. Elə oldu ki, tamaşa çəkilirdi Emin Sabitoğlunun, Xalidə Xasilovanın Nəğməli Könül. Və könülü axtarırdılar. O rolu Xədicə Abbasova oynamışdı. Artıq yaşa görə biraz cavan qız axtarırdılar. Elə oldu ki, birinci kursdan beşə kimi tapmadılar. Gəldilər, birinci kurs mənə tapdılar. O da Şəfiqə xanımın Məmmədova sayəsində çox inanırdı mənim istedadıma. Elə oldu ki, seçdilər məni. Tamaşada bir 20-yə yaxın mahnılar var. Var, var. Var idi. Orkestrdan o vaxtı Həsən ağa rəhmətlik Qurbanov o idi dirijor. Elə oldu Hacı Baba Bağırovla, Nəsibə xanım Zeynalova ilə. Mən 17 yaşında qız, yəni o tamaşada əsas rolda oynayırdım. Rəhmətlik Ramiz Məmmədov. Bəli, bəli. Ofeliya Məmmədzadə,
Yani bütün Arif Quliyev. Mən onlardan bir səhnədə 17 yaşında qız səhnə almışam. Ayaqlaşa bildiniz o illərdə Almaz xanım. Və onların təcrübəsi Səriştə Sahara. Rejissor Rafiq Atakişiyev idi və Vagif müəllim də Həsənov orada iştirak eləyirdi. Çox belə o qədər istedadım var idi ki, çəkinmirdim. Padnoşka vuran da var idi, replika verməyən də var idi ki, mən çaşım orada, uşaq idim da. Bəlkə də sınıyıblar, sizi görsünlər ki, vəziyyətdən necə çıxacaqsınız? Hə, çıxırdım vəziyyətdən. Yəni, Hacı Baba müəllim, Allah ona qəni-qəni rəhmət eləsin. O mənə kömək eləyirdi. O Feli xanım mənə gözü götürmürdü. Valla. Deyirdi, bu uşaq, mən buna görə məşqə gəlir. Biraz xarakterdən dedi. Məmmədzadə. Bəli. Sonra o qədər bəyəndi məni. Həmişə oynayırdı, qastrolazada çıxırdı, eləyirdi. Həmişə öpürdü, qucaqlırdı. Deyirdi, mən heç bilməzdim ki, səni bu qədər çox istəyəcəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, 2 il mən işlədim o teatrda. O belə qızcıqaz, Malinkaya balaca. Sonra dedim, yox, mənimki oxumaqdır. Mən oxumaq istəyirəm. Üst tutdum Rəşid Beybutovun teatrına. O vaxt Rəşid müəllim çox belə truppa qorxurdu da ondan. O qədər bizə orada şey var idi. Nizam, intizam. Çox. Eşidirdik ki, maşından düşdü Rəşid müəllim. Yer axtarırdı gizlənməyə. O qədər belə stroy idi. Zəhni var idi. Çox. O məni özü qəbul elədi teatra. Səsimi yoxladı. Hər zaman mənə deyirdi ki, Rəşid müəllim, sən də nəsə var ey belə deyir, sən samarodik da, necə deyirlər? Fitristeydad. Deyirdi, sizin bəlkə ailəvizdə musiqiçi var, yoxdur da, mənim anam tərəf hamı musiqiçidir. Cangir Cangirov, anam tarçalan oxuyan olub, xalalarım hamısı, xalam qızları, biri kanon, biri fortepiano. Yəni, hamısı bu. Mənim 2 dayım 66-cı ildən filarmoniyada məhz Vidushi'da, necə deyilər? Aparıcı. Aparıcı rəqqaslar olublar. Çox beləyə, belə... Adların deyindi Almaz xanım. Rəhmətə gedirəm, amma indiki rəqqaslar, o vaxtın rəqqasları, indi sağ qalanlar, onlar hamı tanıyır onları. Vatey, Salih, etat, Natey deyildi. O vaxt... Vatik, Natik deyirdilər də. Belə çağırırlar. Onların da belə bizim İran sayağı atlar var idi. Yenə bu adlara gəldi, yaba görürsünüz. Da. Yəni, hamı istedadlıydı. Bizim ana tərəfim çox istedad. Ata tərəfim də var idi istedad. Amma burada atlı sanlı adamlar idi. Almaz xanım, mən əminəm ki, bu istedadınız mütləq nəvələrə keçəcək. Bəli. Əgər bir gün keçib artıq, görsəz təəccüblənməyim. Alican oxusun, sonra söhbətimizi davam etdirəcəyik. Buyur, dinləyir sən Alican.
Maşın, ey maşın neydi? Mahnını hazırlamışı çünkü YouTube'da. Güzel Ali Can, bu mahnı başka bir şeydi değil mi lan? Bu yaxşı. Bu mahnını ben Ramal İsrafilov'la bir yerde okumuşam. Təzə maşın almamışsan maşın. Almışam. Bir çarşar düzünü deyər. Bu mahnını Ramal İsrafilov'la okumuşam. Təşəkkür edirəm. Axırda bir hissəsini Ramal İsrafilov okuyor. Salamlayırıq Ramalı da. Gözəl sənətkarımızdır bizim. Həm gözəl musiqiçidir, həm gözəl bəstəkardır. Uğurlu olsun. Təşəkkür edirəm. Ali Can, gözəl mahnıydı. Səsində Tarkana da bir bənzərliyi var, deməyiblər sənə? Deyiblər. Necə qarşılayırsan bu fikri? Allah gözəl. Gözəl. Tarkan bir nömrədir də. Səsin həmişə yüksəliyidən gəlsin. Çox sağ olun. Mən sponsorumuz haqqında məlumatı söyləyim, əziz tamaşaçılar, amma sualı da nəzərinizə çatdırım. Meral xanımın oynadığı Təhminə filmində obrazını hansı azərbaycanlı aktrisa səsləndirib? Kim birinci düzgün cavab verəcəksə, Berqa çaylarından, MTV-ud mebel salonundan onu hədiyə gözləyir. Berqa markasının, əziz tamaşaçılar, English Breakfast növündən danışım sizə. Berqa mod ətirli Berqa çayından danışım. Gözəl dadı zərif ətri ilə sizə yumraqlıq bəxş edir. Berqa çayını içərkən siz gözəl daddan həzz almaqla bərabər həm də xoş əhval ruhiyyə sahib olacaqsınız. Berqa markasının... Həmçinin yeni English Breakfast və jasminli yaşıl çay çeşidləri də var. Berqa English Breakfast gözəl dadə malik əsrarəngiz bir çaydır. Berqa jasminli yaşıl çay isə yasəmən çiçəklərinin gənc qönçələri zərif yaşıl çay yarpaqları ilə birləşərək gün ərzində sizə yumraqlıq bəxş edəcək. Bir fincan Berqa çayından için və əhval ruhiyyənizi yaxşılığa doğru dəyişim. MT Wood Mebel Salonuna təşəkkürlər. Gəlin etiraf edək ki, evdə mebellərin sıralanması, düzülməsi şərtdir. Boğucu olmasın, insana sıxıcı gəlməsin, rahat olsun. O rahatlığı əldə etmək üçün MTV-ud mebel salonuna müraciət edin. Niyə? İstədiyiniz üslubda, istədiyiniz rəngdə, dizaynda, istədiyiniz modeldə sizə mebelləri təqdim edəcəklər. Aval və kitab qapılar məxsusu olaraq MTV-ud mebel salonuna məxsusdur. Bir kartda keçərlidir. Telefon nömrəsi 070-838-3060 və MTV-ud mebel salonunun fərqləndirdiyi bir cəhət də ondan ibarətdir ki, daha aylarla heç bir müştərini gözlətmir. Tez bir zamanda, yüksək keyfiyyətdə o mebelləri hazırlayıb müştəriyə təqdim edirlər. Ağ Çiçəyim Gül Salonuna da dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Telefon nömrəsi 050-440-46-16. Həyatınızda yaşanan əlamətdar, yadda qalan günləri Ağ Çiçəyimlə birlikdə vurğuluyun, qeyd edin və Berqa çaylarından qonaqlarımıza da hədiyəmiz var. Azad, zəhmət olmasa çayları təqdim elə, mən də qonaqlarımıza bir-bir təqdim eləyim. Görək indi bizə birinci düzgün hansı cavab gələcək ki, biz də o tamaşaçını mükafatlandırmış olacaq. Meral xanım, ilk çəkildiyiniz üçüncü göz. Üçüncü göz, evet. Tarık Akan'la oynadım. Doğrudur. Yönetmeni de Orhan Oğuz. Bilirsiniz, mən nəyi soruşmaq istəyirəm. Bu sualı hər birinizə ünvanlayacağım. Maraqlıdır. Ümumiyyətlə, insanları tanımaq üçün elə bir qabiliyyətiniz, elə bir hissiniz varmı ki, İlk baxışdan, ilk söhbətdən, ilk ünsiyyətdən bəlli eləyə bilərsiniz ki, mənim adamım deyil. Yox, yox, yox. Var belə biriniz. Var, bəndə var. Əkbər, ümumiyyətlə insanı heç vaxt tanımaq olmur. Elə fikirləşir. Heç vaxt. Amma hər halda... Göründüyü kimi deyil. Şöyle, hər halda... Daha öncə hər kəsə inanıyordum. Yəni, amma yaş ilərlədikcə və insanları artıq tanımaya başladığınız zaman... Gördüğünüzde diyorsunuz ki bu zarar verecek. Yani aha, bu kesinlikle ve dediğimde çıkıyor. Yani o yani belli bir süre sonra artık insanları çözebiliyorsunuz. O kadar kişiyle tanıştığınızda bu işle olduğunuz için. Ama ben öyle, ben hele hesap edemem. İnsanı hiç vakit tanımam olur. İllerle insanla dostluk edersen sonra ahırda böyle bir zərbəsinə görsə də bilər ki, sən qalırsan, əllərin belə yuxarıda qalır, deyirsən ki, hay Allah, yəni Nüjeli sənə belə bir insan... Heç kim görüldüyü kimi deyil. Ona görə insanlara həqiqətən, yəni hamıya şamil etmək olmaz, İraq yaxşılardan. Amma yəni, biraz bu barədə sən
seçim olmaz. Sen bilmelisin kim kimdi. Hə. Ama ben geldim ki, ben hele hislerimde yanılmamışım. Sen cavansan, ona göre çok şey görmemişsin. 26 yaşım olmağına bakmayarak bu yaşıma kadar. Şimdi... Öyle biz de cavanıqı. Sadece bir teyze anadan olmuşsun. Yok, aslında 26 yaş yani balaca yaş değil. Müeyyen bir yaş etti. Müeyyen bir yaş etti. Ben onu demek istedim ki, düzdür 26 yaşım olmağına bakmayarak yani bu vaxta kadar insanlara yani düzgün təhmin etmişim de yani ki. Ben hiç tahmin edemem. Ağqaradan seçə bilirəm, yani bu şeyə malikəm. Mütləq. Hissiyatım da çox mənə yanlış yola şey eləmiş. Ve o yüzden en yakın dostlarımdan kazık yemişimdir yani. Hiç tahmin edemedim ben. Tahmin edebilmediniz. Yok, tahmin edemedim ve hep diyorsun ki bu benim dostum dediğiniz gibi. Bir bakıyorsunuz, evet. İlk hançeri ondan yiyorsunuz. Burcumuz? Yani. Balık. Canım annem be. Canım çok sağ olun. Bakı ulduzlarına teşekkürler. Qalibimiz artık bellidir. Mən düzgün cevabı söylemek istedim. Təhminə filminde Meral Hanım'ın oynadığı Təhminə obrazını seslendiren aktrisa Necibə Hanım Hüseynova. Ve düzgün cevabı bize ünvanlayan Almaz Ələskərova. Məmnuniyyətlə deyirdim ama şartımız şartdır. Söz... İzləyicisi daha tez operativ olarak ilk düzgün cevap gönderdiğine göre hediyesini gelip apara bilər bizden. Teşekkür ederim bize baktığınıza göre, bizi izlediğinize göre. Ümumiyyətlə düzgün cevap yazan herkese sonsuz teşekkürümüzü, minnettarlığımızı bildiririk. Mənə hoş təsir bağışladı. Aktyorlarda belə bir his var. Ümumiyyətlə səhnə insanlarında. Əgər səhnədə sən o enerji dolu, müsbət məqamları tamaşaçıya ötürə bildinsə, zənn edirsən ki, bəli, tamaşaçı da o enerjini səndən aldı. Demək ki, bugünkü proqram, veriliş ya tamaşa qənaət bəxşdi. Sayənizdə. Studiyada olan ümumiyyətlə bütün ekip, yəni komanda, hamını bir-birini tamamlayır, Əkbər. Həqiqətən, bugünkü veriliş həqiqətən çox gözəl bir veriliş oldu. Mən hamıya özlərin ATV kanalına öz dərin təşəkkürlərimi bildirirəm ki, belə bir veriliş bizim için təqdim eləyib. Və sənə də Əkbər. Çox sağ olun. Sonsuz təşəkkürlərimi bildirirəm ki, yəni sən bu cür insanlarla, yəni mən bərabərəm. Hamıya mən uğur arzu edirəm. Bugün də mənim dostumun Səyadın ad günüdür. Buradan təbrik edirik. Təbrik edirik. Və Elminə də buradan salam göndərirəm. Doğum günü mübarək olsun. Bəli. Meral xanım, çox təşəkkürlər. Tez gəlin, gözümüz üstə yeriniz var. Biz sizi çox sevirik. Ben teşekkür ediyorum. Ben de sizleri çok seviyorum. Ve gerçekten çok güzel bir program oldu. Ve hamınızın bayramı mübarek olsun. Amin. Çok teşekkür ederim. Erkek çok sağ ol. Almaz Hanım size teşekkür ederim. Ali Can çok sağ ol. Ve Bakı Ulduzları İlham teşekkür ederim hepinize. Bugün akşam 9 tamamda Kız Atası serialına bakmağı unutmayın. Programımızı Almaz Hanım'ın ifasıyla yekunlaştırırız. Açtı gül çiçeği hardasan. Söyle ey meleği hardasan. Açtı gül çiçeği hardasan.